Salam əziz uşaqlar. Bugünkü mütaliə saatımızda mən sizlərə Məmməd Aslanın Səhəri Kim Açır kitabından bəhs eləyəcəm. Məmməd Aslanın bu kitabında uşaqların körpəliklərindən tutmuş müxtəlif yaş dövrlərinə, onların alabəzək dünyasına aydın güzgü tutur. Azərbaycanın zəngin təbiəti içində, ailədə, insanlar əhatəsində şair çocuk qəhrəmanlarını şirin bir dillə tərənnüm eləyir. Kitabda nəzmlə yazılmış ibrətli nağıl, rəvayət və poemalarda yer tutur. Bunların yaşlılar tərəfindən də maraqla qarşılanacağına inanırıq. Həzrət Əli buyurmuşdur, çocuklarınızın sabahın söz sahibi olmasını istəyirsinizsə, bugün onlara kitab hədiyə edin. Əziz uşaqlar, bugün mən sizlərə Məmməd Aslanın Nur Təpələr adlı şeirini söyləyəcəyəm. Təzə güllü don geyinib, gülümsəyir göy təpələr, ətir yüklü bulud onun, üst başına nur səpələr, səyyah gələr at üstündə, çəmənlərin yat üstündə, məxmər kimi ot üstündə, yumalanır şən körpələr, gül tərpənir gülə dəyir, dağ laləsi boyun əyir, necə aşıb tökülməyir, sarı, yaşıl, ah təpələr. Əziz uşaqlar, bugünkü mütaliə saatımız sona çatdı. Sağ olun, sağlıqla qalın, ancaq mütaliədən geri qalmayın.